ay yarımdır ki, İranın yeni prezidenti var. Məsud Pezeşkiyan seçki günlərində azərbaycanlı olması ilə fəxr etdiyini deyirdi. İndi isə ondan səs çıxmır. İranda az qala hamı Azərbaycandan nəsə danışır, bircə Pezeşkiyandan başqa. Hər halda prezident seçildiyindən bəri mən onun Azərbaycan haqqında mühüm nəsə dediyini eşitməmişəm. Pezeşkiyan hakimiyyətə gələndə Azərbaycanda bir ümid var idi. Tehran-Bakı münasibətləri əvvəlkindən daha yaxşı olacaq. Amma Pezeşkiyanın Cənubi Qafqaz ölkələrindən görüşdüyü ilk lider Nikol Paşinyan oldu. Məncə artıq şərhə ehtiyac yoxdur. Tehranın Bakıya münasibətlərində heç nə dəyişmədiyini yeni Xarici İşlər Naziri də sübut edir. Abbas Əraqçı 2020-ci ildə İran Xarici İşlər Nazirinin müavini kimi Bakıya gəlmişdi, ondan müsahibə alırdım. O zaman 44 günlük müharibə davam edirdi. Məlumatlar var idi ki, İran Ermənistana silah ötürür. Əraqçıdan bunu soruşdum. Təbii ki, inkar etdi. Əslində isə İran elə o zamanda İrəvanı silahlandırırdı. Bugün də İran üzərindən Ermənistana silah daşınır. Yəni, İrəvanı yeni müharibəyə hazırlayanlardan biri də elə Tehrandır. Bir yandan silahlandırır, digər yandan sərhədlərin dəyişdirilməsini qırmızı xətt hesab edir. Regional sülh, təhlükəsizlik və sabitlik sadəcə üstünlük deyil. Milli təhlükəsizliyimizin əsasını təşkil edir. Şimaldan, cənubdan, şərqdən və ya qərbdən qonşularımızın ərazi bütövlüyünə hər hansı təhlükə və ya sərhədlərin dəyişdirilməsi İran üçün tamamilə qəbul edilməzdir və bu qırmızı xəttdir. Abbas Əraqçıdan indi müsahibə alsaydım, bu sualı verərdim. Cənab Əraqçı, Ermənistan 30 ilə yaxın Azərbaycanın sərhədlərini dəyişdirəndə bu İran üçün qırmızı xətt deyildi və ya Zəngəzur dəhlizi sizi niyə bu qədər narahat edir? Tehranda çox əmindilər ki, Zəngəzur dəhlizi açılmayacaq. İran mediası onu xəyali dəhliz də adlandırır. İranda düşünürlər ki, Rusiyanın Zəngəzur dəhlizi istəyi onların dostluğuna ziddir. Maraqlısı odur ki, Rusiya İranın bu bəyanatlarına reaksiya vermir. Görünür, Ukrayna məsələsində Tehranın dəstəyi Moskvanın dilini qısa edib. Bütün bunlar isə ən çox Ermənistanın ziyanınadır. Bitməyən Zəngəzur dəhlizi mübahisəsi, natamam sülh sazişi təklifi, mövqələrimizin tez-tez atəşə tutulması, separatçıların baş qaldırmaq sevdası. Sentyabrın 8-ci günüdür. Son 3 ilin sentyabrı Ermənistan üçün qara gəlib. Məşhur məsələ görə atalar 3-dən deyib, amma görünür ermənilər üçün yox. Ermənilər hələ də anlamayıblar ki, Azərbaycan tərəfi üçün tali yüklü məsələlərin həlli çözülməmiş sülh sazişindən söhbət gedə bilməz. Məsələn, preambulasında Ermənistanın və Dağlı Qarabağın birləşdirilməsinin qeyd olunduğu Ermənistan Konstitusiyasının dəyişdirilməsi kimi. Lakin İrəvan tələsmir. Proses 2027-ci ilə nəzərdə tutulub. Müharibədən sonra 2021-ci ildə Paşinyan yenidən qalib gələrək baş nazir postuna yiyələnə bildi və 26-cı ildə Ermənistanda yeni seçkilər keçiriləcəkdir. Seçkilərin keçirilməsinə bir il, il yarım qalmış Paşinyan belə bir siyasi riskli addım atıb konstitusional referenduma çıxartmaq istəmir. Yəni, demək ki, biz 2027-ci ilə qədər sülh gözləməyək. Ekspertlərin qənaətincə İrəvan gec-tez geri addım atmalı olacaq. Çünki mövcud vəziyyətdə Ermənistanın dalandan çıxması, Azərbaycanla Türkiyə ilə münasibətlərini nizama salması sülh sazişinin imzalanmasından asılıdır. Bundan verdiyi müxtəlif açıqlamalara baxmayaraq, Paşinyan yəni vəziyyəti reallığı anlayaraq konstitusiya dəyişikliyinə bağlı addımları atacaq. İndi bu nə zaman olacaq, bunu söyləmək çətindir. Əlbəttə, könül istərdi ki, ümumiyyətlə, bu ilin sonuna qədər sülh sazişi olmasa da, heç olmasa çərçivə sazişi imzalansın. Bu mümkündür, bunun ehtimalı var. Və hətta noyabr ayına qədər belə bir çərçivə sazişində imzalanması mümkün ola bilər. Digər tərəfdən, iki ölkə arasında artıq neçə ildir razılaşdırılmayan Zəngəzur dəhlizi mövzusu da bu il sülh sazişinin mətnindən çıxarıldı. Yəni, əslində Ermənistanın sülh sazişi bağlamaq üçün artıq heç bir bəhanəsi qalmayıb. Amma Paşinyan israrla bu dəfə də bildirib ki, İrəvan kommunikasiyaları açmağa hazırdır. Lakin bu yol Ermənistanın suverenliyindən kənarda ola bilməz. Ermənistanın təklif etdiyi yarımçıq sülhün birinci əsas məsələsi odur ki, Zəngəzur dəhlizinin açılmasına etiraz etdi və Azərbaycan da razılıq verdi. Zəngəzur dəhlizinin açılması mümkün sülh
danışıqlarından çıxarıldı, amma şübhəsiz ki, siyasi gündəmdən çıxarılmalı, çıxarıla da bilməz. Çünki sülhün əsas göstəricilərindən biri Zəngəzur dəhlizinin açılması olacaqdır. Yəni, burada bir natamam təşəbbüs görürük. Zəngəzur dəhlizindən niyəsə narahat olan Tehrana nə deməli? Bu həftə Rusiyanın İrandakı səfirini Xarici İşlər Nazirliyinə çağırdılar ki, siz niyə bu dəhlizin açılmasını istəyirsiniz? Bundan yanlış məntiqinə görə, güya Zəngəzur dəhlizi işə düşsə, İran-Ermənistan sərhədi bağlanacaq, qapanacaq. Bu qədər məntiqsiz yanaşmadır. Ya, dəmir yolu niyə sərhədi bağlasın? Əksinə bu dəmir yolundan bir çox ölkə İran da istifadə edə bilər. Və məntiqsizliyə işarə edən, ikili standartda işarə edən bir başqa misaldır diqqətinizə çatdırım. Azərbaycan İranla da razılaşması var ki, Araz çayının sahili ilə, Araz dəhlizi ilə dəmir yolu tikəcək. Necə olur İran, Azərbaycan digərisi Naxçıvana gedən Araz dəhlizinə razılıq verir. Digər hissədən Azərbaycandan Naxçıvana gedən Ermənistan üzrə dəhlizin əleyhinə çıxır. İranın Azərbaycanla bağlı siyasəti Zəngəzura qarşı çıxması ilə də bitmir. Tehran İrəvanı həm silahlandırır, həm də Fransadan, Hindistandan gələn silahları öz ərazisindən Ermənistana çatdırır. Çox təəssüf edirəm ki, İrandakı mühafizəkar dairələr yenə də bu anti-Azərbaycan siyasətlərin əl çəkmirlər, yenə də Zəngəzur dəhlizi ilə bağlı məntiqsiz açıqlamalar verirlər. Düzdür, İranda prezident seçkiləri oldu və islahatçı, yəni Azərbaycan əsilli Məsud Pezeşkiyan prezident seçilib, o Azərbaycana da yəqin səfər edəcək, münasibətlərin normallaşması zəruridir. Amma bizim ümidimiz onadır ki, İran prezidenti o mühafizəkar dairələrə təsir etsin ki, anti-Azərbaycan siyasətlərindən imtina etsinlər. Ermənistan silahlandırma siyasətindən imtina etsin. Çünki Ermənistan silahlandırması hər hansı bir lokal toqquşmaya da gətirib çıxara bilər. Görünən odur ki, heç çərçivə sülh sazişinin imzalanması üçün də Ermənistan tərəfdən ciddi addımlar yoxdur. Lakin Bakı ümid edir ki, sülh danışıqlarının başlanmasına dair Azərbaycanın təşəbbüsü nəticə verəcək. Ermənilər müharibə sevdasına düşsə, bu dəfə olan qalan da əllərindən çıxacaq.